Müharibə bitdikdən sonra Azərbaycan prezidentinin sərəncamına uyğun olaraq azad olunmuş ərazilərdə müvafiq işçi qrupu yaradıldı və dəymiş ziyanla bağlı ilkin qiymətləndirmə işləri aparıldı. Sonradan yenidən qurma işlərinə start verildi. Öncə həmin ərazilərin minalardan təmizlənməsinə və yol tikintisinə başlanıldı. İXAD Nazirliyi tərəfindən işğaldan azad olunan torpaqlarımızın İXAD və sosial inkişafı ilə bağlı sütsə konsepsiya hazırlanır. Hə və konsepsiyanın ilkin ə, variantı hazırlanır və güman olunur ki, məsənəd Prezident Admi Administrasiyasına təqdim olunduqdan sonra və ölkə prezidenti tərəfindən təsdiq olunduqdan sonra çox yaxın zamanlarda icra olunmağa başlanacaq. İşğaldan azad olan torpaqlarımız birinci mərhələdə həm kommunal xidmətlərlə təmiri, daha sonra tərkəzlik baxımından minadan təmizlənməsi prosesi davam etdirilir. Bu istixramat işlər genişlənəcəkdir və təbii ki, növbəti mərhələ inzibati sosial binaların inşa edilməsi və praktik olaraq həmin ərazilərimizdə həyatın qayıdışının yenidən bərpə edilməsi planlaşdırılır ki, bu da ona xəbər verir ki, biz eşqaldan azad olmuş ərazilərimizin iqtisadi potensialından faydalanma imkanlarımız olacaq. Nəzərə alınsa ki, bu rayonlarımızın iqtisadi potensialı kifayət qədər böyükdür. Həm turizm potensialı var, aqrar potensialı var, sənaye potensialı var. Azərbaycan yeni mərhələyə addım qoyur və bu mərhələdə Azərbaycanın eşqaldan azad olmuş ərazilərinin bərpası, yenidən qurma işləri praktik olaraq yalnız sözgedən bölgələr üçündür, bütövlükdə Azərbaycan üçün iqtisadi baxımdan yeni bir mərhələnin başladığına söyləmək mümkündür. Azərbaycan bəyan edib ki, bərpa işlərinə dost ölkələr cəlb olunacaq, amma bu layihələrin maliyyələşdirilməsini ölkəmiz özü həyata keçirəcək. İşğaldan azad olunan ərazilərimizin enerji təmiratının gücləndirilməsi ilə bağlı Azərbaycan və Türkiyə şirkətləri arasında anlaşma imzalandı və ara sıralarımızın mənadan təmizlənməsi prosesi davam etdirilir bu isqamətdə Qeyd edək ki Qara Bağda yenidən qurma işlərinin reallaşması üçün Azərbaycan ilk müqaviləni Türkiyə şirkəti ilə imzalayıb. Növbəti müqavilənin isə İtaliya şirkəti ilə imzalanması nəzərdə tutulur. Dost ölkələrin bu prosesdə iştiraki həm də həmrəylik nümayiş etdirmək deməkdir.